oğlumu anamın yanında dəfn etməyimə səbəb anamın gözü oğlumun üstündə olsun. Bu sözləri xalq artisti Nasbəri Dostəliyeva oğlunun məzarı başında söyləyib. Daha sonra anasının məzarı başında duyğulanan müğənni, bu da mənim anam, atam, dünyasını dəyişən böyük qardaşım. Yaş neçə olursa olsun, insanın hər zaman ataya, anaya, bacıya, qardaşa ihtiyacı var. Anam çox əzazilidir, qızlara göz verər, işıq verməzdi. Çox rəhimsizidir, amma eyni zamanda hər zaman övladlarının arxasında dayanan, çox qüdrətli qadın idi, deyib. Allah bütün dünyasını dəyişmiş ata-analarımıza rəhmət etsin, deyərək sözlərinə davam edib. Qeyd edək ki, müğənninin 41 yaşlı oğlu Əli qəfil ürək tutmasından vəfat edib.